Ay gözlüyüm. Bugün xalq artistleri Rüya Ayxanın qardaşı İsmail Nəcəfovun toyudur. Mediaya qapalı keçirilən məclisdən ilk görüntülər sənətçinin mətbuat xidməti tərəfindən təqdim edilib. Qeyd olunub ki, Bakıda dəbdəbəli restoranların birində baş tutacaq gecəyə özəl hazırlanıb. Belə ki, bəylə gəlinin obraz üzərində xalq artistinin dostları çalışıb. Gəlinin saç və makyajını tanınmış stilist Elnur Həsənov, qaşlarla bəzədilmiş əl işi olan gəlinliyi Çaktex, bəyin geyimini isə yerli birində olan Emilent hazırlayıb. Mətbuata təqdim olunan fotoların müəllifi Niko Abbasovdur. Toy boyu bütün çəkilişi isə Cəlal Kəngərli öz üzərinə götürüb. Qeyd edək ki, mətbuata qapalı olan toyda hətta qonaqların da telefonla çəkiliş etməsi qadağandır. Çox güzel. Çölə bax o gülüşlə. Mənə bax indi gözüm, mənə baxsın. Amma üzüm müxtəlif.